Yaponya firmalarından biri maraqlı layihəyə imza atıb. Şirkətdə çalışan işçilərə müdiriyyət evdə saxlanılan pişikləri işə gətirməyə icazə verib. Bu vaxtda çox olduğundan və çalışanların kifayət qədər əyləncəyə vaxtları qalmadığından pişiklərlə elə ofisdə əylənmək ən maraqlı çıxış ol kimi dəyərləndirilib. Şirkət rəhbərliyinin fikrincə pişiklərin olduğu hər yerdə işlərin daha maraqlı və yaxşı gedəcəyi mütləqdir. Maraqısı da ondadı ki, əgər şirkətin hər hansı müqəddasının kişiyi yoxdursa, müdiriyyət tərəfindən işçiyə ev heyvanlarının hədiyyəsi təklif olunur. Təşkilatın nümayəndələri bunula sübut edib ki, psixiflər ofisdə olan gərginliyi aradan qaldırmağa yardımçı olurlar.